Təcrübəli sürücülər yollarda ilə ən doğrusunu siz bilirsiniz. Avtotəmirdə reklamların zamanıdır. Reklamlara ayrılaq, bizdən ayrılmayın. Əziz izləyicilər, salamlayıram hər birinizi. Bugün avtotəmir efirində təcrübəli sürücülərdən danışırıq. Ümumiyyətlə, sürücülərimizi necə tanıya bilərik, yox təcrübəlidir, yoxsa yox. Təcrübə sizə nə qazandırır? Bəzilərinizə doğru yol hərəkət qaydalarını bilmə, nişanları tanıma, qaydaları pozmama, avtomobilləri tanıma, digər hərəkət iştirakçılarını əsəbləşdirməmək. Bax, bu əsas məsələlərdən biridir. Ən çox hərəkət iştirakçılarını siz düşünürsünüz. Bəs sizi təcrübənizə görə düşünən varmı, yoxsa yox, bilmirəm. Amma biz avtotəmir komandası olaraq sizi düşünürük. Və avtotəmir yağ dəyişmə mərkəzlərində bir kampaniyaya start veririk. Kampaniyamız nədən ibarətdir? Sürücülük təcrübəsinə uyğun olaraq illər nə qədərdirsə, o qədər də endirim faizləri alacaqsınız. Bax, indi məni izləyən sürücümüz. Sizin 40 illik təcrübəniz varsa, siz 40% endirim alacaqsınız. 30 illik, 50 illik sürücülük təcrübəniz varsa, sizə də endirimlər təbii ki, şamil olunacaq. Və 10 ildən aşağı sürücülük təcrübəsi olan şəxslər, siz üzülməyin, sizi də ən az 10% endirim gözləyir. Avtotəmir az yağ dəyişmə mərkəzləri 6 filialla. Xidmətiniz nədir? 7-24 fəaliyyət göstərən 2 filialımız var və təbii ki, ünvan və nömrə videonun aşağısında qeyd olunacaq. Kampaniya isə nə vaxt bitəcək? Kampaniya oktyabr ayının bitdiyi gün bitəcək. Oktyabr ayının 31-i son kampaniya günüdür. Kampaniyadan yararlanmağa hər birinizi çağırıram.